Əmir müəllimdən özünə məxsus bir ifa təqdim etdi. Yeni bir mahnı idi. Mən onu da tamaşaçılarımızın nəzərinə çatdırım ki, istər Əbülfət Əliyev kimi bizim qalifiyə sənətkarlarımız olsun, istər Gülxar Həsənova kimi olsun, istər Məmməd Bağır kimi bizim mərhum sənətkarlarımız olsun, həmişə üzərlərində çalışan, işləyən və həmişə xalqımıza yeni bir mahnı istəyiblər ki, təqdim eləsinlər öz ifalarında, yəni özlərinə məxsus. Əmir müəllim, özünüzə məxsus bir ifa idi. Mən sizə təşəkkürümü bildirirəm. Mahnınız da xeyirli, uğurlu olsun inşallah. Bəli, dəyərli tamaşaçılarımız, biraz öncə Dəniz xanım gözəl vurğuladı ki, Gülxar Həsənovanın təqdimatında tamaşaçılarımıza